Ermənistan silahlı qüvvələrinin təxribatı nəticəsində iki mülki şəxs də yaralanıb. Bu barədə Müdafiə Nazirliyi və Baş Prokurorluq birgə məlumat yayıb. Sentyabrın 12-si gecə saatlarından başlayaraq Ermənistan silahlı qüvvələri tərəfindən Azərbaycan-Ermənistan dövlət sərhədinin Daşkəsən, Kəlbəcər, Laçın və Zəngilan istiqamətlərində geniş miqyaslı təxribat törədilib. Ermənistan silahlı qüvvələrinin bölmələri tərəfindən açılan atəş nəticəsində Kəlbəcər rayonu ərazisində heyvandarlıqla məşğul olan Göranboy rayonunun Veysli kəndində yaşayan Kəlbəcər rayonu Buzlu kənd sakini 1975-ci il təvəllüdlü Musayev Asim İsaoğlu və Göranboy rayonunun Qaraçınar kəndində yaşayan Kəlbəcər rayonu Ağdaban kənd sakini 1984-cü il təvəllüdlü Orucov Arzuman İmanoğlu yaralanıblar. Hazırda Asim Musayev Gəncə şəhəri Abbas Səyyad adına bir saylı xəstəxanada müalicə alır. Onun vəziyyəti orta ağır qiymətləndirilir. Arzuman Orucova isə ilkin tibbi yardım göstərildikdən sonra evə buraxılıb.